müharibə zamanı cəbhə zonasına yaxın ərazilərdə yaşayan, eləcə də atəşə tutulan digər şəhər və rayonlarda qalan uşaqlara psixoloji dəstək layihəsi davam etdirilir. Asan Könüllüləri Təşkilatı və UNICEF-in Azərbaycan nümayəndəliyinin birgə təşkilatçılığı ilə psixi sağlamlıqlarına risk yaranmış uşaqlara kömək məqsədi ilə fövqəladə hallarda uşaq müdafiəsi layihəsi çərçivəsində artıq 2200 uşağa psixoloji yardım göstərilib. Layihə üzrə heyətin baş çəkdiyi növbəti məntəqə Ağdamın Ayaq Gərvənd kəndi olub. Uşaqlarda müşahidə etdiyimiz travmanın şiddətinə uyğun olaraq onları istər qrup terapiyalarına, istər oyun terapiyalarına, istər də fərdi terapiyalara yönləndirib yaranan psixoloji problemləri aradan qaldırmağa çalışırıq və digər bir psixiatrik problem, nevrotik problem müşahidə ediriksə mütləq ki mütəxəssisə uyğun olaraq yönləndiririk. Hal-hazırda 2500-dən çox uşaqla psixoloji iş aparmışıq, əsas cəbhə bölgəsində yaşayan əhalimizlə və bu illər boyu 30 ilin, 20 ilin yaratdığı psixoloji stres, narahatçılıq, qorxular, yuxu pozuntusu, iştah pozuntusu və digər məsələləri ön planda tutaraq işimizin aparılmasını təşkil edirik və düşünürəm ki, gələcəyimiz üçün daha parlaq bir nəslin yetişdirilməsində yardımcı olacaq. Biz hazırda bu layihəni Ağdam ərazisində və cəbhəyanı bölgələrdə həyata keçiririk. Layihəmizin əsas məqsədi isə müharibə zamanı stres keçirmiş uşaqlarının asilə vaxtlarını əyləncəyə keçirməkdir. İndiyənə qədər biz 1000-dən artıq uşaqlarla bu cür oyunlar həyata keçirmişik. Bizim üçün də bu uşaqlarla oyunlar keçirmək həqiqətən çox xoşdur. Silahlı münaqişələr zamanı narahatlıq və qorxu keçirən uşaqlara psixoloji və psixososial dəstəyin göstərilməsi cəmiyyət üçün xüsusi əhəmiyyət daşıyır. Bu baxımdan layihə əsasən Gəncə şəhəri, Ağdam, Göranboy və Tərtər rayonlarının ən çox zərər çəkmiş ərazilərində yaşayan, o cümlədən şəhid hərbçilərin və həlak olan mülki şəxslərin ailələrini əhatə edir. Layihəmizin bir komponenti də könüllülər vasitəsilə uşaqların asudə vaxtının təşkili, oyun fəaliyyətinin təşkilidir. Bunun üçün də xüsusi standartlar var, təlimatlar var. Bu təlimatlar əsasında oyunlar təşkil olunur. Burada da özünüz də müşahidə elədiyiniz kimi uşaqlar oyun vasitəsilə həm stresdən çıxırlar və əylənirlər. Daha belə deyək, xoşbəxt özlərini hiss edirlər. Yəni müsbət nəticə var. Əlbəttə ki, müsbət nəticə var. Yəni uşaqlarla ilkin psixoloji yardım proqramı çərçivəsində bir neçə dəfə, 3-5 dəfə ehtiyaca uyğun psixoloqların qrup və fərdi məşqələri aparılır. Daha sonra daha çox ehtiyacı olan uşaqlar daha intensiv psixoloji xidmətə cəlb olunur. Layihəyə 40 peşəkar psixoloq və sosial işçi cəlb olunmuşdur. Xüsusilə qeyd edim ki, könüllülərin burada fəaliyyəti mövcuddur. 26 asan könüllüsü UNICEF-in fövqəladə hallarda uşaq müdafiəsi üzrə bələdçisinə əsasən təlim keçmişdir və bu gün artıq 2500-dən çox uşaq könüllülərlə asudə vaxtın səmərəli təşkil olunması məqsədi ilə fəaliyyətlər icra edilmişdir. Təşkilatçılar tərəfindən bu layihəyə cəlb olunmuş peşəkar psixoloq və sosial işçilər üçün beynəlxalq təcrübənin tədris olunması məqsədi ilə xüsusi proqram, o cümlədən travma sonrası psixoloji vəziyyətin müəyyənləşdirilməsi ilə bağlı təlimatlar üzrə kurslar təşkil olunub. Fövqəladə hallarda uşaq müdafiəsi layihəsinin 2021-ci ilin aprel ayına dək davam etdirilməsi nəzərdə tutulub.